Salam, onun sirrinə baxırsınız. Bugünkü qonağım bizim kanalın aparıcısıdır. Kimdir? Zaurdur. Hansı Zaur? Həmin Zaur. Hoş gəlmişsən Zaur. Sağ ol, yaxşı. Zaur, necəsən? Xoş gəlmişsən. Sağ olun, siz nəfərsiniz? Yaxşı, həyəcanlısan. Bir tərsən. Həmişə mən çalışmışam, özümün qonaqlarıma öz sualımı verim, amma başqa cür olacaq mənə elə gəlir. Belə donub qalmışsan, çox belə qəribə səndən enerjilər gəlir mənə. Mənfi. Yoxsa müsbət? Yox, belə qarışıqsan biraz. Biraz qarışıqsan. İnşallah, hər təzə başlayır. Yox, hər dəfə sən cəmaatı belə tutursan. Odlu alovlu suallara. Bugün de sana çok güzel sürprizlerim var. Ekranlaşmalı tamaşaçılarımız bu dəqiqe maraqla baxır, mənim gəlir bu verilişe. Çünkü deyirlər ki, həmişə Zaur çək çevir edirdi. Hı-hı. Bu dəfə görək Zaur'u. Çək çevir yaman eləyəcək. Necə tora salacaqlar. Zaur, bugün sən qonaqsan. ARB kanalındakı tamaşaçılarına nə müraciət eləyərdin? Valla, heç vaxt sevməmişəm hardasa qonaq olmağı. Yəni efirdə. Görək necə olacaq da. Tamaşaçılara da deyirəm ki, axıra qədər baxın, mənə elə maraqlı olacaq. Zaur, özünü qısaca necə tanıda bilərsən? Zaur Kamal. Vəssalam. Özün haqqında biraz danış tamaşaçılara. Çox qapalısan, ey tamaşaçılara. 74-cü ildə doğulmuşam. Hı-hı. Dekabr ayının 19-unda. Amma ən böyük arzum o aparıcı olmaq idi. Elə uşaqlıqdan da. Məktəbə gedib gələndə də yolda çubuq tapırdım. Öz sinif yoldaşımdan müsahibə götürdüm çubuqla. Çubuqla. O çubuq, bu çubuq artıq oldum gəldim, aparıcı. Oldum aparıcı. Sən bir rəqəbində var, Zaur. Zaur aparıcı, 101. Nəsə deyir bu sənə? O maşın sürənlər çoxdur ki. O maşına da marağım olub həmişə. Amma mən heç elə fikir verməmişəm. Mən telefon nömrəsinə, nə maşın nömrəsinə. Təsadüfdən olur onların hamısı. Yəni. Amma bildiyimə görə o nömrəni sənə bir məşhur insan verib. Hə, Zaur? Hə. Onu hədiyə elədim. Mən ona görə deyirəm ki, mənim yəni heç vaxt... Onu haradan bilirsiniz oradan? Bilirəm də. Biz bilməyən baş hərfi nədir? Onu bilirsən sən. Baş hərfi desəsən deyəcəm. Sən deyə, mən deyim. Anda, nə oldu ki? Hə, onu tanımış bir insan mənə hədiyə elədi ad günümdə. Yəni belə oldu. Gil deyil. Mhm. Çox şey bilirik. Verişimizin qaydalarını sən tanış eləyək. Bilirsən ki, bugün sənin həyatına, yaradıcılığına əsaslanaraq sənin üçün 8 mövzu hazırlamışıq. 8 mövzu, 5 sual təqdim olunacaq. 5 sual, 5 cavabdır. Hər 5 doğru cavab sənə məbləğ qazandıracaq. Sözsüz ki, bu masadan sənin qaçışın yoxdur. Zaur. Baxmayaraq ki, sənin verilişlərində sən mən həmişə çox yaxşı qarşılamışsan. Amma bugün sənin günahların çoxdur. Gələn qonaqları biraz çox çək-çövür edirsən. Onların qisasını alacaq sənə. O efirdə olur. Yəni tamaşaçılar mənə biraz köbut, biraz yəni özünə razı görürsə efirdə. Amma həyatda kimsə məni görəndə deyir ki, sən başqa cürəsən. Sən utancaqsan, sən səmimi, yəni belə sadə insansan. Amma efirdə çox dik baş görsənirsən. Bəlkə də mənim bu yaratdığım bir obrazı idi efirdə. Yəni o illərdən bu illərə qədər mən obrazdan çıxmadım. Yəni o mənim artıq yaratdığım bir obraz oldu. Amma həyatda tamam başqa. Yani. Tamam başqası. Gəl sənin üçün hazırladığımız mövzulara bərabər baxaq. Bəyənilməyən səs. Kənddən şəhərə. Eşq qurbanı. Xəyanətkar adam. Qarşılıqsız sevgi. Gizli məhəbbət. Düşmən tələsi. Gecikmiş qatar. Zaur Kamal vaxtı ilə sevdiyi qız barəsində nələr danışacaq? Ondan sonra əlaqəmiz olmadı. Bizim komandamız Tapıb Həmin xanımı, bilirsən? Aa. Hə. Birazdan.
Bunlar mənə ünvanlanacaq. 8 mövzudan 5-i sənə ünvanlanacaq. Hə, 3-ü yox. Məhəbbət eşq çox deyil səncə həyatında? Çoxdur, hə? Peki deyilə eşq məhəbbət adamısan Zaur ona görə? Ümumiyyətlə, ARB televiziyasına gələndə mənim haqqımda çox söz söhbəti oldu. Mən özümü yəni belə bu qədər tanınmış bilmirdim. Hərdən mən o vaxt çəkilişlərə gedəndə rejissorun yanında gəlirdi, kimsə məndən şəkil çəkdirirdi, nəsə bir xoş söz söylürdü, amma bu mən haradan tanıyırdı. Rejissor dəlidir, bu nədir? Bütün gün evlədən tanıyacaq da. Amma ARB televiziyasına gələndə elə bir ki, burada bir canlanma oldu. İllərlə o dibdə köşədə qalan nəsə o şeylər, belə xəbərlər və yaxud da nə bilim nə hadisələr hamısı öz əksini burada tapdı. Elə bir ki, burada daha da Zaur, burada tapdın özünü, hə? Elə bir ki, Zaur Kamal burada daha çox təsdiqləndi. Nə bilim, bax, belə bir şey oldu. İnanıram səmiyyətinə, sosial şəbəkələrdə məndən danışıldı. Hər də bezirdim. Ha. Kimsə zəng salırdı, belə bir şey olub. Nə bilim, indi bugünkü efirdən sonra nələr olacaq? Bəlkə də siz elə sirlərin üstünə açacaqsınız ki, mən tamam başqa bir istiqamətdən, səhvdən tanıyacaqlar. Zaur, biz sənə danışıram, tez-tez sosial şəbəkələrdə elə bir görüntü qarşıma çıxırdı. Johnny çəkmişdin, yadındadır demişdin ki, ha, müğənni olacaqsan. Heç belə qarşılaşıb söhbət eləmişsiniz, bir-birinizi izləyirsiniz. Yəni, o vaxtdan. Çox popülər olub da, indi Johnny. Hə, Johnny indi, o vaxtlar olardı. Ya 8-də ya 9-da oxuyardı. Hə. Biz gəmidə Moskva çayının üzərində biz çəkiliş eləyirdik. Orada valideynlərlə oturmuşdu. Biz orada Azərbaycanlıları çağırmışdıq. Orada yaşayan Azərbaycanlıları. Hərə öz ailəsinə oturmuşdu masa arxasında. Atasını danışdırdım. Atası da orada iş adamı idi. Sonra dedim ki, dedi, bu da mənim uşağımdır. Adı Cahiddir həmin. Həmsinə müğənnə olur. Hə, indi Johnny deyil, deyə ona müraciət edirlər. Orada mən ondan soruşdum ki, burada qalacaqsınız, yoxsa Azərbaycana qayıdacaqsınız. Orada dedi ki, mən müğənnə olacağım, oxumaq istəyirəm. Biri güldün keçdin, hə? Mən dedim, hə, bəli. Ha, sən də o müğənnələr. Alın yazısı deyilən şey var da insanda. Yəni, heç adamın ağlına gəlmə. Heç mənim də ağlıma gəlməzdi, nə vaxtsa mən çıxam, gələm, neçə milyonlarla xalqın qarşısına çıxam və sevirəm. Zaur, bir söz soruşum. Səncə sevilirsən, yoxsa daha çox insanlar səni müzakirə edirlər? Valla onu bir şey deyim ki, məsələn, mən onu yoxlayıram hardan. Instagramdan, efirdən bunu bilmək olmur da. Amma canlı ünsiyyət. Bax, harasa gedirsən mağazaya, haradasa bir ışıq orada saxlayırsan maşınını. Məsələn, onlarla çox, yəni mən rastlaşıram. O sevgini görürəm. Ən çox da mənə sevən yaşlı nəsildir. Yaşlı nəsil. 50-60, amma bilmirəm nəyə görə o cürədir. Gəl düyməni basaq, ilk mövzumuzu seçək. Yəni, oradan hansı olacaq ki? Baxaq, görək nə çıxacaq. Qarşılıqsız sevgi. Zaur, 500 manat qazanacaqsan. Sözsüz ki, düzgün cavab versən. Çox sevmisən. Çox sevirmisən. Sevgidən də bilirəm ki, çox gözəl şeirlər bilirsən. Bu hansına aiddir? Yəni, efirdə sevilməkdən yoxsa? Sevgi, yox. Hər halda bu qadın kişi sevgisindən gedir də. Sevgi şeirləri çox elə bilirsən. Elə bilirəm, efirə çıxıram, danışıram öz-özümə, heç kim sevən yoxdur. Gözlə. Elə bir şey olmuyor. Amma tam aparıcılar var ki, illərlə efirdədir. Bu bir atmaca kimi olmasın. İllərlə efirdədir, yəni onun sevgisi yoxdur. Sevilmir, amma sən sevilirsən deyirsən. Yəni, maşallah, mən ümumiyyətlə bir də şey deyim ki, radiodan televiziyaya keçən adamın çoxsa sevilmədi. Bu da bir çətin, yəni bir keçiddir. Amma mən radioda, yəni üzümü görməyə, televiziyaya gəldim. Ay Zaur proqramı, 10 il, 5-də 5 proqramı, o da bir 13 il getdi. Paralellə biz Ay Zaurla 5-də 5 efirini aparırdım. Sonra da həmin Zaur. Yəni mən çox layihələrim olmadı. 3 layihə oldu, 3-ü də, yəni ikisi uzun ömürlü, hələ bu üçüncüyə artıq 4 aydır artıq biz. 4 ayda ayrı bir ailəsindəsən. Aha, çox gözəl. Sevgi o, yəni mən... Bir sevgi şeiri deyə bilərsən, Zaur. O şeiri mən çox xoşlayıram. Şəfqət xanım Ələkbərova oxuyurdu onu. Mahnada deyir, ən ülvi duyğudur insanda məhəbbət, ömrün yoluna nur saçır hər yanda məhəbbət. Dünya da məhəbbətlə dönür, fırlanır ancaq, mehbər də məhəbbətdir. Bu dövran da məhəbbət, insanı ucaldan da, yəni zirvəyə qaldıran, qocaldan da məhəbbətdir məhəbbət. Yaxşı, nəsiz yaşaya bilərsən, nəsiz yaşaya bilməzsən. Diqqəti çox sevirəm. Qarşı tərəfdə olan diqqəti. Hərdən mən fikirləşirəm ki, nə bilim, yaxşı əhatəmdə dostlar olmasa, tənhalıqdan çox qorxuram. Qorxursan? Hə, heç sevmirəm tənhalığı.
Amma əsəbləşəndə tənha qalmaq istəyirəm. Mən əsəbləşdim, heç kim mənim gözümə görünməz. Dağılır dünya ilə. Hə, yəni həmin anda bir yer axtarıram ki, uzanam, üstümü də bağlayam. Doğrudan. Hə. Bir saat keçsən, iki saat keçdikdən sonra yəni hər şey... O zaman olur. Sualımız gəlsin, görə o nə sevgidir? Beləliklə, diqqət, sual. Vaxtı ilə sevdiyiniz bir xanım sizi sevmədiyinə görə illər sonra peşman olub. Bunu təsdiq edirsən, zal. Ümumiyyətlə, orta məktəb illərində də olmuşdur elə sevgi. Bəlkə də uşaqlıq bir sevgisi, belə deyək. Sonra institutda qəbul olan illərdə də olmuşdu. Elə bir təxmini danışacağam, amma hamısının olduğu kimi deməyəcəm. İndi sən hətta son məhəbbətdən danışaq da. Yəni uşaq valla məndə sevgi institut vaxtları. Mən bezənəm. Bezirsən, hə, bezənəm. Bax bir şeyi tapdım. Aha. Dedim ki, bu qəşəngdir, qəşəngdir. Gördüm ondan nəsə bir şey, yəni özümə müsbət nəsə bir şey olmadı. Tez qaçıram ondan. Çapqınsan? Hə? Çapqınsan? Elə də deməzdim, amma mən sadiq insanam. Çox. Evdəkilər baxır deyə deyirsən. Evdəkilər baxır deyə deyirsən. Baxsınlar burada. Olanlar ondan... Məsələn, haqqında belə çox eşitmişəm. Belə ki, zaur, çapqın, belə, elə... Hər eşitənlərə də inanmıyım. Niyə? O da o meyirdən bir əhvalatı danışım. İnsut illəridir. Kirayədə qalırıq bacımla. Qonşuluqda da biz qaldığımız ailənin qohumu bir nəfər qızdır. Həmişə bazım yanına gəlirik, yəni münasibətləri var, rəfiqədirlər, belə elə, oradan buradan. Mən də hərdən bundan danışıram, gülürük, belə elə. Nəsə dedi ki, Zaur, sənə bir dənə qız düzəldim, tanış eləyim, evlən də, belə-belə. Dedim, nə qız da, belə-belə. Dedi, filan-filan yerdə oxuyur bu cürə. Nəsə mən də ərinməz-ərinməz, yanına düşdüm, getdim institutda. Getdim institutda, bu da Bakı Dövlət Universitetində, amma fakültəni deməyəcəm. Orada göstərdi qızı, mənim xoşuma gəldi qız. İndi o qəşəng qız idi. Uzun saçlı bir qız idi. Özə şeydə biləcəri tərəfdə qalırdı səhv eləmirəmsə. Məsələn, getdik, danışdıq, güldük, oturduq, çay içdik belə ünsiyyət. Bu, onlar, deyim, 93-94-cü illərə əhatə edir. Qızla tanış olduq. Bu, bizim qonşu bizdən uzaqlaşdı. Biz oturduq, söhbət elədik ora-bura. Bir dəfə, iki dəfə baxdım ki, bu elə-belə də naz eləyir. Bir həftə, iki həftə baxdım, yenə naz eləyir də bu. Sonra gəlib bu qıza deyib, deyib ki, mən də evlənən deyiləm, özə timbol bu inci sənəti də oxuyur, bu cürə elə evdə də... Səni bəyənmir. Hə, evdə də söhbət eləyib, bacısından daş atıb başını tutub ki, alınmaz sizin sevdanız. Hə, mən də o vaxtlar institut illərində radioda işləyirdim. Bir gün prodüksiyə söylədi ki, bir dənə qız zəng salıb səni görmək istəyir, səndən görüşmək istəyir. Bizə də o vaxtlar qoymurdular da... dinləyici ilə görüş, belə bir şeylərə icazə vermirdilər. Mən rəhbərlikdən icazə aldım, dedim, belə bir şey var, nəsə bəlkə də problemi var. Nəsə rəhbəri icazə verdi, dedi, amma dedi, birinci mərtəbədə görüşəcəksiniz. Mən də düşdüm birinci mərtəbəyə, həmin vaxt artıq təyin olmuşdu vaxt. Düşdüm aşağı, baxdım. Bu qız. Bu qız. İllər keçib üstündən bəlkə də bir neçə illər. Gəldi, şey elədi ki, problemim var, bir çətinliyim var, Zaur, sən radioda işləyirsən. Evliydin Zaur artıq? Yox, yox, subaydım. Subaydım. Hə, dedim, sən filan kəssən, adını demək istədim, deməyim, bəlkə evlidir. Nə isə, uzun sözü, o həyatını danışdı, deyir ki, bacım etdi bu məsələni, mən çox peşman oldum belə ilə. Deməli, bir nəfərlə evlənib, həmin o nəfər də... Filan kəs, filan kəs desə, adını de bilək də. Adı Ülviyə idi. Aha. Hə, dedi ki, həyat yoldaşımdan ayrıldım, uşaqla qaldım, iki uşaq ya da bir uşaq dedi. Deməli, elə dəyişmişdi. Kömək istəyirdi səndən. Hə, qızın olardı, nə bilim, neçə yaşı belə. Elə bir ki, 40-50 yaşında bir qadındır. Dişləri tökülmüş, üzbaş dəyişmişdi. Amma çox o vaxtlar, gənclik vaxtında çox qəşəng idi. Nəsə, onun bir problemini biz həll elədik. Ondan sonra əlaqəmiz olmadı. Elə bir şey olmuşdu. Amma o fikirlə gəlmişdi ki, bəlkə Zaur yenə o sevgiyə qayıdar, hə? Yox. Biləcərdən Mən də, çünki hər dəfə, məsələn, mən 30 yaşında olan mənim o baxışım, 50 yaşındakı baxışım olmazdı ki. O artıq qalmışdı köhnədə. Bizim komandamız tapıb həmin xanımı, bilirsən? Aa. Hə.
Buradadır. Baxarsan da birazdan. Baxaq da indi. Cevabını qəbul edirəm. Mən deyənlər nə var olar dedim. Mən heç nə gizlətmədim. Cevabın monitorda. Yadıma gəlir o vaxtlar. Hər ikimiz gənc vaxtlarımız idi. Belə deyək, tələbə vaxtlarımız. Universitet dövrü idi. İndiyə kimi yadımdadır. Çox xatirələrimdə həmişə qalıb o vaxtlar. Çox etiraf edirdi mənə sevgisin. Gəlirdi, gedirdi. Bakı Dövlət Universitetində biz o vaxt tələbəli illərimiz idi. Yadıma gəlir o vaxtlar. Amma sonradan mən çox axtardım. Amma gec idi. Yəni o vaxtlar idi. Belə təəssüf hissi ilə. Yəni, indi yadıma salıram ki, bilməzdim, belə olacaq, talib belə gətirəcək ki, indi peşman olacağım. Yəni, çox gözəl yadımdadır o vaxtlar. İllər sonra mən axtardım, yəni, çox məlumatlar topladım. Bilirdim ki, radioda aparıcıdır, iş yerinə qədər hətta getdim. Bizə sağ olsunlar, görüş verdilər. Duyğulandım düzdür o vaxt Zaur'u yenidən görəndə. Bir köməklik istədim ondan, bir problem var idi. Və köməkliyin göstərdi mənə tapışırdı orada əməkdaşlara. Əllərindən gələni mən kömək elədilər. Mən ailə qurmuşdum, biraz problemlər var idi ailədə. Zaur deyəsən subay idi, xatırlamıram. Səhv eləmirəmsə subay idi o vaxt. Yəni, yenə də məni qarşıladı, yox, tanımadı məni. Çünki mən çox dəyişilmişəm. Hər ikimiz yaşımız müəyyən qədər artıb təbii ki. Və o vaxtki illərə baxanda, yəni, bir var azacıq yaşlanma, bir də var mənim problemlərimlə bağlı. Mən, yəni ki, çox belə dəyişilmişdim, o məni tanımadı. Heç xatırlamadı ümumiyyətlə o vaxtları. Yəni, xatırladı, amma gec. Zaur, cavab doğrudur və bu mərhələdə bizdən 500 manat qazandın. Təbrik edirəm. Gedəndə yığıb aparacaq. Aparacaq. Yaxşı-yaxşı xərcləyərsən. O, atasına necə maddi ziyan vurub? Ver, ver, şübə yığ, çıx, harəsindən get. Birazdan. Zaur, tələbəli illərindən söhbət açmışkən elə biraz onlardan danışaq, çəkdiyin əziyyətlərdən danışaq. Məncə sən universitetinə çox çətinliklə qəbul oldum. 2 il kəsilmişim. Hı-hı. O vaxtlar bizdə imtihanı götürürdü Şəfiqə Məmmədova, hı-hı, Məlik Dadaşov, Tofiq İsmailov, Yaşar Nuri, hı-hı, gəl indi bunların, sonra Eldar Quliyev, Allah rəhmət eləsin, Təzəlikdə rəhmətə getdi. Bu kəslər, bunların bu dahi sənətkarların qarşısına gəl imtihan verir. Mən də yəni, Gürcistandan gələn bir adam, etüd nə olduğunu bilmirdim, şeir necə demək lazımdır, onu deyə bilmirdim. Mənə qəşək, birinci il hamısı 2 yazdı, yağlı 2. İkinci il biraz öyrəşmişdim, 2 nəfər 4 yazdı, deyəsən 2 də var idi, 3 də var idi. Yəni ikinci il də qəbul ola bilmədim. Sonra elə oldu ki, üçüncü il, Allah rəhmət eləsin, Eldar müəllim mənə köməkliyə etdi. Ləhcə ilə danışırdın da, çünki, hə, ona görə kəsirdin. O vaxtlar məndə problemlər çox idi. Necə danışırdın, Zaur? Mən nə bilim, necə danışırdın. Danış da, normal. Hərdən olur, ha, o qarşımda olan... Gəlirəm, gedirəm, elə danışırdım. O adam olanda avtomatik mən artıq şey eləyirəm. Məsələn, telli borçalı gələndə məndə olur, ha, deyirəm, Zaur özvə gəl, efirləsən. Elə hallar olur, ha. Danış da, necə danışırdın, imt Üçüncü ildə artıq Yaşar Nuri idi, sonra Şəfiqə Məmmədova idi, Eldar Quliyev, yəni həminkilər idi. Orada 4 dənə 5 aldım. Orada Eldar müəllim dedi ki, yadınızdadır, dediniz ki, bu uşaq qəbul ola bilməyəcək. Onu mən hazırladım, indi görün necə cavab verilsin qarşınızda. Sonra qəbul oldum İnci Sənəd Universitetinə, bizim də televiziya rejissoru fakültəsindən 4 nəfər elə tələbə var idi. Bir mən idim, bir Anar Nağılbaz, Allah ona da rəhmət eləsin, mənlə oxuyub. Bir dənə kifayət adında bir qız idi, bir də Zahid, Zakir idi. Belə onun adını unutmuşam, amma da rejissor kimi fəaliyyət göstərirdi kanalların birində. Hə, bu cürəm. Və müəllimimiz olub Şərqə xanım Hüseynova, danışıq texnikasından. Mən düzəldən, yontalayan Şərqə Hüseynova oldu. Aktorluq sənətindən Yaşar Nuri dərsləyib.
Hizran Hüseynov da bizə dərs dedi. Sonra Həsən Əbülüs dərs dedi. Yəni çox dahi sənətkarlardan dərs aldım mən. Çox çətin bir durumda yaşamısan. Maddi əzablar çox çəkmisən. Biraz onlardan danış. Hərdən mən deyirəm ki, bir keçmişə bir xatırlatma olanda mən qaçıram həmişə. Biraz qaçmayaq. Bilirsən nəyə görə? O acınacaqlı, çətin anları istəmirəm ki, yada salam. Niyə zor hamımızda olub da elə bir dönəm. Biraz bugün biraz yada salaq. Çünki bugün tamaşaçılarımız səni dərindən tanımaq istəyir. Ürəyi istəyən kimi. Amma keçmişdi də o. Hə, o keçmişdi, amma xatırlamaq istəmirəm. Keçmiş keçmişdə qaldı da. Nəsin? Keçmişini xatırlamasan, gələcəyə uğurla gedə bilməzsən. Bax, gəldim Bakıya. Harda qalaq? Yer yox. Yer yoxdur. Kirayə. Çox sağ olsun, ona ömrümün axırına qədər borcluyam. Minaya xala adında mənim əmimin yoldaşı tapdı o evi. Həyat yoldaşı da Səlim kişi, qoca. Belə bir gözəl bir ailə idi, o da rəhmətə gedib. Amma Minaya xala sağdır. Qızı da müəllimə idi. O ailədə balaca, elə bir ki, 2 metrə uzun olardı, metr yarım da eyni. Bacı qardaş orada qalırdı. Nə danışırsan? Və o vaxt elə bir dönəm idi, hər şey talonla idi. Yağ, ət, pesok, nə bilim də, belə də, şəkər, qənd. O dönəmdə yaşadıq. Ac qalırdı, sağ ol. Göndərirdilər, məsələn, rayondan pul. Bir dəfə göndərirdilər. Mən bilsin, məndə bir dənə xəstəlik var idi, mən geyimə çox fikir verirdim. Bütün göndərilən pulu gedirdim, paltar alırdım. Evdə növbəti dəfə ac qalırdı. Bacım da həmişə şey edirdi ki, belə olmaz da, az qalırıq. Sən də ac qalırıq. Hə. Bir şey də deyim ki, yəni yemək yox, açsan. Gəlmisən, gəlmisən məktəbdən, də, institutdan gəlmisən. Bir dənə də soyuducu var idi. Soyuducu sən də qoyurdun, evdə, ev sahibi də qoyurdu. Sənin heç nə yeməyin yoxdur, soyuducunu açırdın. Amma elə şeylər eləmişdi ki, yəni açıb oradan oğurluq eləyirdik. Ev sahibindən oğurluq eləyirdik. Nəsə götürürdük oradan. Sən nə bilin, nə bilin, yeməyə nəsə olanda götürürdük. Gətirirdim, amma özümə sıxışdırmırdım onu. Sonra yerinə qoyurduz. Necə? Yerinə qoyurduz sonra. Yox. Onlar da bilirdilər, bəlkə də görürlərdi. Amma mən onu, o günləri yadıma salam çox pis olaraq. Hansı gün idi ki, o günü unutmursan? Elə bil... O oğurluq elədiyim günü mən, yəni onların soyucusundan o şeyləri götürəndə çox pis olurlar. Gətirib qoyurdu, amma acıydıq da. Yirdik, amma nə bilim, bazım şey elədik, elə şey eləmə də. Dedim, axı... Acam. Acıq. Niyə ki öyrəlirsən, Zaur? Ümumiyyətlə, bir şey deyim ki, son vaxtlar bəlkə də yaşın üstə yaş gəldikcə adam kövrəlməyə meyilli olur. Mən bildim ki, bu temada danışsam mən kövrələcəm. Amma məndə göz yaşı axıtmaq hər halda olmur. Nə bilim, bax ona görə mən keçmiş yada salmaq istəmirəm. Ən çox nəyə ağlayırsan, bax. Həyatda olan, məsələn, birisi necə bir şey deyim ki, mən bu sahəyə çox çətinliklə gəldim. O deyirlər, dırnağınla... Cırmaq. Amma bəzən də adamı başa düşmədən mən həsəbləşirəm. Mən deyirəm ki, bu mən efirə çıxıram, bu qədər şov göstərəm, bu qədər əyləncə göstərəm, buna başqa don geyindirirlər. Buna bax, gör nə inədir, filan kəslə nə inədir. Bu mənə əsəbləşdirir, mən buna pis oluram. Deyirəm, bax, bu qədər əziyyətim, bütün ömrümü, günümü mən bu sənətə vermişəm də. Nə pula görə, nə bilim nəyə görə yox, nə ada görə, heç mən bilmirdim ki, nə papirə olacam, seviləcəm, tanınacam. Amma belə şeylərdən sonra mən pis oluram. Yəni, pis oluram ki, mənim bu etdiklərimə niyə qiymət verilmir. Hərdən də fikirləşim, ay Allah deyirəm, Azərbaycanda bu şounu biz sevdirə biləyik sona qədər. Şou demişkən, Zar, bir alo deyə bilərsən. Alo, nəyə görə? Alo. Alo. Hər vaxtınız xeyir olsun. Salam əleyküm. Əleykümə salam. Kim ola bilərsən? Nə tərsiniz? Tellidir. Kim ola? Alo. Bəli, eşidirəm. Telli borçalıdır. Telli necəsən? Nə var, nə yox? Yaxşı, sağ ol. Çox sağ ol. Siz nə tərsiniz? Salamlayıram tamaşaçılarımızı. Sağ ol. Necəsiniz, Telli xanım?
Bəli, yaxşıyam, çox sağ olun Ləsəfət xanım, minnətdaram, çox sağ olun. Teli Bakıdadır yoxsa uzaqdadır? Soruş da. Teli haradasınız? Mən Bakıdayım, Bakıdayam. Ne inirsən Teli? Bir ləhcə ilə danışın da, yerli ləhcəsi ilə. Sağ olun. Nə olubdu? Bir ləhcə ilə danışın da, Telli xanım. Ləhcə ilə, yox, mən elə ləhcə ilə danışıram da, mən başa düşmədim. Mən halaq ləhcəmi danışıram. Zavrdan da, zavrdan bir gəşək. Mən elə olduğum kimiyəm, Ləsafət xanım. Mən heç vaxt ləhcəmi dəyişə bilmirəm. Yəni, ya göründüyün kim ol, ya olduğun kimi görürəm. Ona görə də mən ləhcəmi dəyişə bilmirəm. Danışın da, orada Telli xanım, zavrı bir danışdırın. Telli. Eşidirəm. Ciddi olmadan mənlə elə olmursan axı həyatda. Başa düşmürəm. Yo, niyə ciddi? Ciddi deyiləm, mən səninlə danışıram. Telli, gəl bir o. Bilim, belə də sən düzdür, biraz belə sən eyməyə danışırsan. Amma mən elə birbaşa elə dedi, belə danışıram. Biz ilişirik sənə yaman Telli. Telli, o şeyə dənizə getdiyimiz vaxtı Efrə deyək. Dənizə getdiniz bərabər. Getdiniz? O vaxtlar şey, Aşıq Pərin qızları bir də siz dənizə getdi ya. Ha, valla mən bilim, nə olar, indi dənizə gedəndə nə olur, hamı dənizə gedər, nə olar. Telli, sən ürəksən. Mən bilirəm, sən nəysə. Telli xanım, sizi gözləyir ya, yaman qaçırsınız ha, bizdən. Yox, ha, yox, küsüb. Küsüb? Ha. Nə olur? Bizdən də yaman qaçır gəlmir. Yox, mən küsüb sad eləməmişəm, yox. Deyir, gəlmərəm, orada yaman adama suallar verirsiniz, gəlmərəm. Kimdir? Telli xanım. Ay Allah, ay Ləsafət xanım, mən sizi öpürəm, bağrıma basıram. Sizə uğurlar arzulayıram. Sizə can sağlığı arzulayıram. Efra o qədər yaraşırsınız. Verilmişiniz o qədər baxımlıdır. Allah doğrudan deyirəm. Bütün insanlar hara getsəm də, neynəsəm də, mən bu yaxınlarda bir yerə getmişdim. İndi inşallah sizinlə telefonda danışaram. Telli xanım, dən zəhmətinizdən danışırdılar ki, Telli o verilişi çox sevirik, çox istəyirik. Baxımlıdır, gözəldir, qəşəkdir. Həm gəlmir. Də onun aparıcısı çox qəşəkdir. Telli xanım, ondan bundan danışır. Özünüz də gəlin oturun da burada. İnşallah. Allah qoysa. Çünki orada Ləsafət xanım var. Verilişi o qədər səmimi, gözəl aparır. Mən o xanımı çoxdan tanıyıram. Ona görə gəl, Telli, gəl. Səmimliyinə inanmışam. Və ha. Anar Mədətov da buradan salamlayıram. Öpürəm səni, Anar. Sən... Səndən yoxdur, Anar. Bax, elçiliyini zaur elədi, artıq gələcək. Gələr inşallah. Çox sağ olun. Öpürük sizə. Sağ olun, teşəkkür edirəm. Uğurlar Ləsafət xanım. Sağ olun. Məndən küsü bu. Hə. İkinci dəfə bir nəfər sarmışdıq şairəmiz. Yaşını dedi onu. Kim? Burada xoşlamır. Aa, yaşını dedi. Kimi çağırmışdınız onun yaşını dedi? Nazirə Səfərli. Orada dedi ki, yaşı bu qədərdir. Ondan istəyirəm. Yüzdə yüz bilirəm. O da sizin yerinizdə. O sevmir yaşı. Bəzi insanlar sevmir. Yəni, buna da normal baxmaq lazım. Nəsə, günlərin bir gündə qəşəng maşın almışam. Zamanlıq vaxtıdır. Radioda işləyəm, televiziyada yox. Maşın da 6 çox alçaqdandır. Nazirə Səfərli yığdı məni ki, Zaur, gəl anam səni çox istəyir. Qəşəng bir dənə qurutlu xəngəl bişirmişik. Gəl qonağımız ol. Dedim, yaxşı. Mən də bir dənə dostum var. Dostumu götürdüm, getdik bunlara. Orada buradan söhbət elədik, xəngəldən yedik. Aşıq Pərinin bir neçə qızlarıdır. Aşıq Telli də oradadır. Məsələn, bir dənə Nazirə Səfərli dedi, gedik dənizin qırağına. Dedim, nə gedik? Gedəcə çiməcək. Dedim, o, yaxşı. Dənizdə çimə. Sizlə yoxdur, mümkün yoxdur. Dedim, elə şey olmaz. Məsələn, dostum dedi, gedək də bunlar o tərəfə çimər, biz də bu tərəfə gedərik. Məsələn, getdik şey, Hövsana. Getdik, maşında oturdular bunlar. Maşına oturan kim masa, hamısı da Nariman Nazik qızlardır. Getdi maşın. Maşın getdi yerə. Dedim, heç olmaz da, yəni yavaş-yavaş sürərəm. Gəldim, dənizə çatanda biraz aşağı düşməliyəm. Aşağı düşəndə maşın xar, təzə adam alıb maşını. Əsir adam o maşın üzərində. Düşdülər bunlar maşına, dedim, düşün maşından piyada. Nəsə, piyada çıxdılar bunlar. Mən də aşağıda saxladım maşını. Hamı düşdü. Qarpız kəsən kim, yemiş evdən gətirmişim, yer, meyvə, nəsə, baxdım, bunlar çimmək istəyirlər. Dedim, gedin çimmək o tərəfdə. Nəsə, bir 10 dəqiqədən sonra baxdım ki, suyun içində bir qırğın düşüb. Yaxşı. Nazirə Səfər, nəsə, sudan girən, suya girib belə altdan, birdən çıxanda, bir dənə qardaşın yanından çıxanda, qardaş deyə o tərəfə getdi, nəsə, belə qırğın düşüb orada. İndi qalmışam, xanım, bir dənə də, bu qədər xanım, bir dənə də bəydir. Bəyə yalvaram, qadan alım, başıva dönüm, belə şey eləmə. Da bunlar da bar-bar bağırır, qardaşı vay günə qoyub. Nəsə, hirsləndim, dedim, gəlin oturun maşına. Bunlar da üstündən xalat, əsəbidirlər hamı, üstündən xalatlarını geyindilər, gəldilər oturda maşında. Maşın da parçadır. Maşın oldu yaşlı. Qulaq ası, gəlmişəm, yolda birdən dostum dedi ki, bütün şey, maşına oturacağı sudur.
fırlanıram arkaya, bütün su dökülür. Hirslendim yolun içinde, düşün maşınla. Hamsını maşınla düşürdüm, taksi taptım. Deli, bu başı xarabdır, bu neyinir? Biz kadınları yolun içinde saxlayır. Dedim, teli maşın tuturam, taksi, başka taksiye. Başa taksiye mindirdim, bunlar yola saldım. Bu belə başlarına oynadım sana. O, atasına necə maddi ziyan vurub? Ver şimdi yığ, çıx, harestin git. Birazdan. Keçirik ikinci mövzumuzu seçməyə, düyməni bas mövzumuzu seçək. Kənddən şəhərə 500 manat qazanacaq. Çox maraqlıdır. Zaur, vaxt itirmədən istirəmədə sualımıza keçək. Beləliklə, diqqət, sual. Bizdə olan məlumata görə atana küllü miqdarda maddi ziyan vurmuşsan. Bu doğrudurmu? Atam ümumiyyətlə razı deyildi. Anam da razı. Nənəm deyirdi ki, rejissorlar dirijor olacaq. Gedib belə dirijor. Nə badə. Rejissor elə bilirdi ki, dirijor olacaq. Elə bir nənəm elə bilirdi. Amma anam deyirdi, atam deyirdi, nə badə, o injineriyə gir. Anam deyirdi, həkimliyə. Yəni, hərə bir cürə deyirdi. Mən ona görə 2 il kəsildim. Yəni məni 1-ci il kəsilsəydim, yaxud 1-ci insta gəlsəydim, məni qoyardılar hazırlığa, harda hazırlaşardım. Yəni icazə vermirdilər. Mən öz başıma yəni gəldim Bakıya. O da necə öz başıma? Yəni evdən qovdular, dedilər çıx get. Evdən qovlandan sonra mən gəldim özüm üçün, özümü düşündüm, yəni öz şəraitimi. İllər keçəndən sonra mən aldım əməkdar adına layiq görüləndən sonra atam mənə zəng çaldı. Dedi, haqqımı halal eləyirəm sənə. Sənə afərin i̇llər ki. Sonra. Hə, illər sonra. Yəni arada pul da göndərdim ona heç nə deyil. Amma o adalından sonra dedi sənə halal olsun. Sən öz istəyinə çatdın. Hə, atam işləyirdi asfalt zavodda. Yəni injiner. Orada da komanda var idi. İşçi var idi. Bir gün mənə dedi ki, gəl sənə də maaş yazaq, sən işdə də. Mən də 11-i təzə qurtarmışam. İnstitutda da qoymur da instituta getməyə. Neyse, məni qoyublar ora, böyük bir kamazı gətirirlər, tökürlər qumu. Bir əlmə də bir lom verib, cavan arıq uşağam, yay da istidir, əlmə də bir lom verib, qumu üydürəm lentin üstünə. Bir kamazı üytməlisən, səhərdən gün ortaya qədər. Sonra biri gənə gəlir, onu da üytməlisən. Ay Allah, bu nə işdir mənə veriblər. Nəsə, bunu üydürəm. Ayağımda da ayaqqabı var. Tutdum ayaqqabını çıxartdım, lentin üstünə tulladım, qışqırdım ki, yalan ayağımın ayaqqabı çıxdı lentin üstə, o da gedir barapanın içində, stalovun içində yanır. Və getdi ayaqqabı əridi. Nəsə bu cürə orada köməkçi var idi, dedi ki, çıx evə get, ayağı qumun üstünə yana-yana işləyə bilməyəcəksən. Nəsə bu cürə yolla evə gəldim. Səhər satam dedi ki, yox sən deyir, da aktyorluq eləmişsən. Sən işləyəcəksən orada 100%. Nəsə belə bir həftə, 2 həftə qıraqda gördüm yekə bir dənə kubik var, belə yekə. Gətdim onu lentin üstünə atdım ki, lentin üstünə getdi, barabanın içində çıxanda, çünki qumla orada şeydir də qırdı. O qarışır, amma bu kubik olanda dam elədi, səs verdi. Nəsə söndürdülər. Söndürdülər, nəsə xarab olub, tutub onu açdılar, gördülər kubik, nəsə dədəm həmin günü başımı oynaşdı. Nəsə səhərisi dedi ki, saat 6-da səni qaldıracam, gedəcəksən, qırı əridəcəksən, biz onda gələnə qədər... onda gələnə qədər qır əriyəcək, biz işimizi görəcək. Nənəm yazıq qaldırar demişə, deyərdik, ya bala, dur, saat 6-dır, üzü qara olsun dədəyin, nə biləyim, belə-belə şeylər. Göndərərdi şeyə, yenə də həmin zavoda, gələrdim səhər-səhər, yandırardım, 40 saat ona qədər əriyərdi, bunlar işini görərdi. Bir dəfə, iki dəfə, üç dəfə bu cür eləyərdim. Bir gün əvrin gün dedim, bunu nəsə deyiləmək lazım. Deməli, qırı yandırmışam, kranı da açmışam, bütün. Neçə tonlarla qır əriyir, saat 10 onlar gələnə qədər bütün yerə tökülür. Qır axır gedir yerə. Bu da dədəm belində, bunda da yenə baxdım, gəlir o tərəfdən qaçdım, dalımca düşdüm. Nəsə, dedim, bu da, yəni bu hər cürə alınmır. Neyinsə alınmayacaq. Nə yetsəm də alınmır. Bir gündə o baraban işə salır. Bütün, yəni, hər şey onun üzərində. O baraban xərab olsa, yəni, bir gün, iki gün iş görünməyəcək. O barabanı da işlətməyə motoru var da onun da. O motorun içində nə döktüm, nəyinədim, motorun içini həll elədim. Babam gələndə, atam gəlir, düyməni vurdu, baraban işləndə, yandı, aparat yandı. Getdilər, şey gətirirlər, onu baxan da. Usta. Usta gətirirlər, usta açdı, usta şey eləyib. İliyir, deyir, buna nə tökümlər? Təsəvvür edirəm. Dalımca düşdü, evə qədər qasa-qasa gəlmişəm. Axşam gəldi, dedi ki,
ver, ver şivi, yığ, çıx, hara istəyin get. Gəldim sonra Bakıya, bir il kəsildim, kiraya qalırdıq. Nəbatət bağında gözətçi işləmişəm. Bir il. Allah rəhmət etsin, oranda direktor Vahid müəllim idi. Orada işləmişəm bir il. Sonra ikinci ildə yenə qəbul olmadım. Sonra evdən pul göndərirlər, üçüncü il qəbul oldum. Belə bir şey olub. Qırçı Zaur, mühafizəçi Zaur. Sabah saytlar yazacaq. Elə kənddən şəhərə budur da Zaur. Çox ziyan vurmuşsan, ey atana. Mən ümumiyyətlə inatkar adamam. Mən bunu gördüm. Məsələn, mağazada gedim bir dənə paltar görürüm. Baxım ki, 1000 manat da. Qəpik qəpiyin üstünə yığacağım və yaxud da haf fırlanacağım, onu geyim alacağım. Durda. Hə, elə bir şey. Mənim ağlıma, anam mənə həmişə deyir, bu onun ağlına düşsə, dünya aləm onun ağlından onu çıxarda bilməz. Hətta mənə evlənə dedi ki, ömründə mən demərəm ki, filan kəsə al. Bilirəm ki, deyir, sənin ipinə odun qoymaq mümkün deyil. Ananın da çox həkim, bilirik də həkimdir. Onun da çox belə lavazimatlarının başına çox oynatmışlar. Danış biraz ondan da. Anam qadın həkimidir. Onun uşaqları üzərində təcrübə aparırdım. Bir də bir şey var. Deməli, bibim oğludur. O da bir uşaqdır, oğlan uşaq. Onun üstündə çox həsirlər belə. Məsələn, bankalar var belə beldə qoyurlar soyuqluğu çıxartmaq üçün. Mən onu görmüşdüm. Nənəm onu kartof belə kəsirdi, spişkanı qoyurdu belə. Sonra bankanı çevirirdi da o soyuqluğu çıxardırdı. Mən neynədim? Uşaqları yığırdım, bunların belərini göyə bax. Elədən də oldu ki, heç kim razı olmadı. Bibim oğlunu uzatdım, onun üzərinə qoydum, tutdum, ispişkanı yandırdım. Sən demə, bunun qıraqları yanmamalıdır, bunun içinə alov vurmalıdır. Mən tutdum, qəşən qıraqlarını hissettim, yapışdırdım belə, lap belədik, yapışdırdım, duz-duz elədi belə. Hələ də bax, indi bu dəqiqə iki uşaq atasıdır, belində qalıb o. Zaurun, nəyi deyirlər ona? İmzası. İmzası. Ay, Arif, o da həkimdir bu dəqiqə. Hər bir... Hospitalda çalışır. Zor. Ona salamlar çağırır. Adın çox eşq maceralarında hallanıb və bəzi müğəllərlə. Valla onun üstündə evdə də söz-söhbət olmuşdu. Qohumlar arasında da deyirdilər belə bir şey. Amma mənə gəlir ki, nə bilim, Xumar Qədimova ilə demişdiniz. Bilirəm, onu deyəcəksiniz. Ona dostluq biz. Bir dəfə də gecənin bir vaxtında Xumar Qədimova zəng eləyib, Xumar xanım zəng eləyib. Biz də evdə idi, ailənin içində. Baxdım, evdəkilər baxır belə, Qədimova Xumar yazılıb. Götürüm, Xumarda, haycan, necəsən, nə bilim, belə danışıraq məndən. Çünki bir-birimizin xətrini çox dünyaya qədər çox istəyirik. Dəfələrlə onlarda olmuşuq, yəni onunla dostluğumuz, yol yoldaşlığımız olub. Dedim, götürməyəcəm. Nəsə, attım kənara, indi evdəki, deyə bilmir axı, götür. Baxıram, demək istəyik, götür də, görək nə olacaq. Götürdün. Götürdüm, deyirəm, Xumar xanım, orada artıq Xumar xanım. Amma valla elə bir şey yoxdur bizim. Yəni, dostluğumuz var, vəssalam. Qarda gəzirsən, amma izini bəlli eləmirsən. Çapqınlıqlar eləyirsən, amma izi buraxmırsan. Çünki nəyə görə qar çox yağır, ha? İzi itirir. Qar yağmasa iz qalar. Ha, onda o qədər çoxdur ki, ona görə iz qalmır da, anladım. Zahar, sənə artıq verişinə mən gəlmərəm. Yəni, çünki bilirəm ki... Nə bilim, valla, indənə qədər mən bir-iki proqramdır ki, mən orada gəlib qonaq kimi... olmuşam. Amma çox vaxtlarda həmişə qaçıram. Biz 100% gəlməyəcəyik. Nə Anar, nə mən. Anar gələn, Anar efirləri sevir. Belə bir söz var, vurmaq, torba tikmək. Bilirsən də, Anar da bir vaxtlar sən vurub torbanı tikib. Deyəsən, bir dəfə radioya gəlib mən səsini yazmışam. O vaxtlar da o biraz, Anar rus dillidir də. Onu baxmışdı o vaxtla türklər idi də orada kanalda. Onlar demişdi ki, bu rus dillidir. Amma Anarda mən radio Sarıya gələndə orada bir nəfər var, Yusif, Yusif rəsmi bəyəndi, xəbər oxutdurdu mənə, dedi ki, çünki Şərqi xan mənə hazırlamışdı o vaxtlar, dedi, çox qəşən səsi var, sonra Anar nə dedi? Görsən. Ondan da uzaq, elə yaxşı dedin Anar, çünki başqa yerə getdim, oradan tanındım. Xəbər aparıcısı olacaqdın. Hə, elə şov aparıcısı daha yaxşıdır. Onun üçün Anarı çağırmırsan da verişinə. Yo, niyə? 10 ildə bir dəfə çağırırsan. Anar heç bizdə olmuşdu, yoxsa olub bir dəfə olub. Deyir, təsdiq edirsən ki, vaxtı ilə atana külli miqdarda ziyan vurmuşsan. Cavabını qəbul edirəm. Cavabın monitorda. ARB televiziyasının tamaşaçılarını Gürcistandan, Bolus rayonundan salamlayıram. Deməli, nə təhərdir? Bu da elə bil ki, Zahar Balacaydı, Kavan kişi də
gətirirdi bunu yanında işləsin. Daha zavodda işləyirdik bir yerdə kemal işinə. Kömək eləsin də sonra bura belə. Var belə bir ki, bu ində sənət sayəsində azad belə qaçmaq istəyirdi. Daha başa düşdün nətəri. Elə bil nətərdi, orada bir dənə motor var idi. Zarı qoymuşdular motorun yanına nəzarət eləmək üçün. Zarı da işdən qaçmaq üçün götürüb ona su töküb. Və motor da dayanıb yanıb. Böyük bir belə bir iş olmuşdu orada. Ziyanlıq olmuşdu və kişiyə qaçmaq üçün də ziyanlıq eləmişdi. Da, motor da yanmışdı. Ona görə də elə atası dedi ki, bəs ona görə də getsən onda incəsənət sayəsindən məşğul ol. Yəni, bu işləri yarıdan dövsən. Bəli, cavabın doğrudur. Bu mərhələdə də bizdən 500 manat qazandın. Təbrik edirik səni. Gürcüstana buradan salam deyə bilərsən. Gürcüstana buradan salamlar. Elə bir Gürcü dilində də deyə bilərsən. Azərbaycana. Gürcü dilində də deyə bilərsən. Yadımdan çıxıb çox. Çox şeylər yadımdan çıxıb. Kamarcoba. O salam demək. Hə? Qayqamarcoba. O da deyir aleykum salam. Roqorxar. Necəsən? O deyir qarqati var. Yaxşıyam. Atam geçə bilir Gürcü dilində. Nə gözəl. Atam özü də biraz gürcülərə də oxşayır, sarışındır. Biz anamıza oxşamışıq, bir dayımıza. Amma yaraşıqlısan, maşallah. Yay. 500 manat sənindir. Ona aşiq olan məşhur xanəndə kim olub? Mən səni çox istəyirdim, belə idim, elə idim. Mən bilmirdim sən evi olub. Birazdan. Zaur hazırsansa düyməni basaq, növbəti mövzumuzu seçək. Gizli məhəbbət. Ya bu nə qədər məhəbbət? Nə qədər məhəbbət olar? Yaxşı. Hazırsan? Hazıram. Beləliklə, diqqət, sual. Aldığımız məlumata görə, məşhur xanəndələrdən biri səni sevir. O kim idi? Yaman, sevilirsən. Biraz da sənə onun çox darsam, mən də səni sevəcəm. Ürəyimi oynadır. Çox gözəl oxuyurdu. İndi burada Bakıda, Azərbaycanda deyil. Çox, çox, çox. Onunla radioda mən tanış oldum. Radioya qonaq çağırmışam. O vaxtlar mən radio proqramı Poligon aparırdım. Orada da həftədə bir dəfə xanəndələri, estrada ifaçılarını canlı-canlı efirə dəvət edirdik, ifalar təqdim edirdik. Bu da gəlib, yanında da bir qız var, xanım var. Oxuyur, oxuduqca da mənə baxır. Mən də o vaxtlar qup-quru arıq vaxtlarım idi. Qara vaxtlarım idi radioda. Hə, baxır belə, o oxuyur. Qutarandan sonra efir gəlib mənə şəkil çəkdirdi. Şəkil çəkdirdi, bizim mehribancasına belə, mən başa düşürəm, nə qandıram, nədir. Sonra çıxdı getdi, dedi ki, şəkilləri çıxardıb verərəm sənə. Sonra zəng elədi ki, zar, ayaqqabılarım orada qalıb. Güya bu başqa efirə getməli idi. Bir ayaqqabı da götürüb, birini radio üçün geyinib, belə-belə, yəni alçaq davan, o birisi hündür davan orada qalıb. Sonra da baxdım ki, orada otaqda qalıb hündür davan ayaqqabı. Dedim, gəl götür. Dedi, yox, onu bir gün gəlib götürərəm. Dedim, mən yaxşı. Dedim, həm də şeyləri gətirəcəm, şəkilləri. Qarış bir gün zəng elədi ki, zar artıq radiodayam, yaxınlaşım şeyə, resepsiyonə, oradan tapışır, mən çıxım yuxarı. Nəsə, aşağı tapışır, dedim, adım deyirdim. Falan kəsək, elə deyirdim ağzımda. Ay, gözdürdüm, ha. Yox, artıq evlidir, o olmaz. Hə, dedim, falan kəs gəlir, onu yuxarı buraxın. Nəsə, gəldi yuxarı, dedim, ayaqqabın oradadır, götürdü ayaqqabını, çıxdı getdi. Sonra zəng elədi ki, aa, şəkillər qaldı. Ay. Gəl filan yerdə oturaq, bir dənə çay çək. Dedim, filan kəs. Hələ mən yenə hiss eləmirəm, vallahi. Dedim, gələrsən, aşağıda mən götürərəm. Nəsə, bir gün də gəldi, artıq bunu ikinci dəfə də gəlmək olsun. Subaysan onda. Onda subaydım, hə. Nəsə, gəldi, yuxarı, yenə yuxarı çıxartdım bunu, nəsə, söhbət elədi, şəkilləri çıxardıb, verdi mənə ki, bu nə? Baxdım bir şəkildə, çox mehribanlıq. Belə tutub, əlimin burasından tutub, özü biraz yaxınam. Yox, onda evli idim, evli, subay yox, evli idim. Ha. Hə. Yaxınlaşıb belə qolman tutub, bu cürə yaxın münasibət. Dedim, aa, bunu mən evə apara bilmərəm. Dedi, niyə? Dedim, bax, mən evliyəm. Dedi, sən evlisən? Dedim, hə? O Hint filmləri olur, hə? Sındıq ol qanadım, yanım açdı. Allah haqqı, burdan sel su belə gəlir. Tökülür, tulub bura. O da şey, yarpaq rəngdə şey geyinib. Paltar. Paltar geyinib. Ona da yaş düşəndə o dəqiqə bilir axı.
buradan tökülür belə. Dedim ay falan, oyan oyan, ne olub sənə, ne olub sənə. Hələ yenə də başa düşmürəm vallahi. Hə. Tutdəlmə şəkilləri götürdü, aparmısan aparma, çıxdı getdi. Zəng salıram, atan yaxşı, anan yaxşı, ne olub, nəyə ağlırsan, necə ağlırsan. Mən səni sevirdim. Telefonda zəng elədim, mən səni çox istəyirdim, belə idim, elə idim. Mən bilmirdim sən evli olmaq. Dedim rəhmətlin, hələ uşağım da, bir uşağım da var idi, onda böyük oğlum olmuşdu. Dedim de sən nə danışırsan, hə, belə bir şey olmuşdu. Ay nə gözəl. Amma çox gözəl xanəndədir, çox, çox. Gözəl bal kimsəsi var. Kim idi də Zaur? 5 smart qazan. Evli de, evli. Baxmaz da yəni, olub da keçmişdi. İstəmirəm, yazıqdır ona, mən həmişə onu çalışırdım, sonradan tanıyandan sonra ona münasibət qurduq. Yəni belə hörmətim var idi ona, yəni onu həmişə, yəni o cürə, o səviyyədə saxlayırdım. Deyirdim ki, səndən gözəl xanəndə çıxacaq. Axıra qədər bilmiyor, de kızın günahı ne olub? Gerə bilib ki, subay oğlansan. Zəli, indi de subay oğlan oxşuyursan. Zaur, sən bir etiraf eləyim. Səndə elə bir enerji var ki, sənlə bir saat oturub söhbət eləyən qadın doymasın. Sənə həmən aşıq olur. Sən subaysan, ha? Mən subayam. Sən sərbəst danışa bilərsən. Hə, mən sərbəst. Cavabını qəbul edirəm. Cavab monitorda. Bəli, olub belə bir hadisə. Məşhur xanəndə bir xanımı çağırmışıq, radio efirində qonaq gəldi, yaxşı iştirak elədi. Və bu xanəndə gedən veriliş qutandan sonra getdi. Gedən sonra studiya fikir verdi ki, studiyada bunun əhqabısı qalıb. Əhqabısı qalıb, heç nə. Zəng elədim ki, həmən xanıma ki, yəni sizin burada əhqabınız qalıb, unutmuşsunuz. Yəni gəlin götürün. Mənə bildirir ki, hə, sabah gəlib götürərəm, səhər gəlib götürərəm. Səhər gəldi, heç nə, Zaurla görüşdü bu. Əhqabını götürməyə gəlin. Zaurla şəkil çəkdirir. Verilişdə olanda Zaurla şəkil çəkdirmişdi bu bir yerdə. Və həmin şəkilləri də çıxartdırır, albuma gətirir yəni. Neçə illər bundan qabaq, yəni belə telefon, müasir texnika yox idi bəlkə. Albuma şəkillərini çıxartdırır, gətirir. Və həmin şəkillərlə gəldi studiyaya səhəri gün. Bu şəkillərdə elə biraz sevgi var idi, yaxınlıq var idi o şəkillərdə. Şəkilləri göstərdi Zaura. Zaur başa düşmədi şəkillərdən. Zaur etiraf elədi ki, mən səni sevirəm, vurulmuşam sənə. Zaur şok yaşatdı orada ki, yəni mən evliyəm. Bu evli deyəndə həmin məşhur xanəndə elə bir söndü həyatdan. Göz yaşlarına boğuldu, ağladı, heç nə. O formada da getdi. Belə əslində 50%-ni tapmışsınız siz kim olduğunu. 50%-ni tapmışsınız. Ünvana da düz gəlib çıxmışsınız. Bəs niyə mən deyim də onun adını? Elə deyirsə, Zaur özü desin də adını. Sonra problem mən yaşamayım. Elə deyirsə, qoy özü desin, amma çox məşhur xanəndədir. Tanınmış bir nəfərdir. Zaur, ad çəkmədin, sujetdə də ad çəkilmədi. Həmin xanımı qorudun və çox təəssüf ki, bu mərhələdə bizdən heç bir məbləğ qazanmadın. Getdi. Eyb yox. O, hansı müğənnini döyülməkdən xilas edib? Getdi başını divara çırpdı, o da burası keçər idi axı. Lap burası qaraldı. Bir azdan. Zaur, deyirlər ki, sən efir xatirinə dostluq qurursan sənət adamları ilə. Bəs show biznesdə əsl dostun var? Bizlə qabaqlar işləyən Zaur var, indi ATV televiziyasında işləyir. Hı-hı. 7 canlının koordinatorudur. O həmişə deyirdi ki, səndə çox gözəl politika. O politikan çox əla siyasətin. Aha. Siyasətin çox güclüdür. Deyirəm niyə? Deyirsən müğənnini çağırdın efirə, danışdın, güldün, qutardı. Bu burada batır. Hı-hı. Bu deyir yaxşıdır, yəni yaxşı haldır. Ümumiyyətlə mən müğənnilə eşitməmişəm ki, nə vaxtsa dostluğum olsun. Olmuyor, yox. Nə də evinə getmək, nə evinə gəlmək. Yəni efir xatirinə olub. Yox, bəs xatirə Vasif bütün ən gözəl günlərində xatirə Vasif sənin yanındadır. Mənim yanındadır. Amma ailəvi biz yəni gediş gəlişimiz yoxdur. Bəs ailəvi kimdən gedib gəlirdi? Durdu. Allah. Sənin ailəni, uşaqlarını, xanımını show business tanımır. Özün gizlədirsən. Bilirsən, oğlumu hərdən efirə çıxardırdım, o böyüyü, o da biraz yoruldu. O da deyir, ata mən istəmirəm, küçəyə çıxanda deyirlər ki, filan kəsin oğlu belə elə. Yəni, narahat olduqlarına görə istəmirlər, özləri istəmirlər. Hansı peşəni seçmək istəyirlər, Zaur, hər ikisi? Valla, böyük ingilis dilini qəşəng bilir. Bəzi dillər də mənə öyrədirlər, sağ olsunlar. Nə bilim, hələ balacadırlar, yəqin ki, ya, o işlərə evdən anaları baxır. Məşğulub. Amma sən aparıcı olmaq istəsək, razı olarsan, istəmirsən. Hərdən mən uşaqlara deyirəm ki, deyirəm uşaqlar, yaxşı ki, mən illərlə bunlarla işləmişəm. Artıq 25 ildir ki, mən radio televiziya sayəsində. Başqa təzə aparıcı olsaydı, məni bunlar məhv edərdilər. Valla hə.
çox çətindir. Çünki efirə çağırırsan 2 dənə xanım aparıcı və yaxud da 2 dənə müğənni aparıcı, gərək onları elə səviyyədə saxlayasan, o birisi o birisindən üstün olmasın. Hı-hı. Eyni səviyyədə. Qırğın olur, gələndə bizdə elə bir studiyamız belə olur da, oturacaq burada kreslo, birisində 3 nəfər, birində də axır. O arxada oturmurlar, birinci orada oturam, başda. İndi hərdə mən orada dayanıram ki, deyirəm ki, buyurun oturun, çünki bilirəm ki, o birisi xalq arası, o daha incədir. Hı-hı. Onu öz yerimdə otuzdururam. Yəni, belə şeylərə hətta diqqət edirlər. Zor, biz özümüz sözsüz ki, başqa bir dönəmdə başlamışıq, amma indi deyirlər ki, aparıcılar... Aparıcı ona görə olurlar ki, xüsusən xanımlar, toya getsinlər, pul qazansınlar. Yəni, sırf toyda aparıcı olmaq üçün efirdə tanınmaq istəyirlər. Yox, mən ümumiyyətlə heç bir elə fikirləşməmişəm. Mən radio televiziya sayəsində bu illər ərzində təbii ki, nə qazanmışam televiziyadan, radiodan, reklam çəkilişlərindən, bunlardan toy əsas tutmamışam. Çünki mən 5 gün efirdə olmuşam, 6 bazar olub, o da olar-olar, olmaz-olmaz kimi. Yəni, mən hər dəfə gözləmirdim ki, 6-cı bazar gün toy olacaq. Amma doğrudan da, yəni, toyların da hesabına mən çox şeylərə eləmişəm. Evim elə bir gündəydi, mən kirayə evdə qaldım. Sonra atam 2700 manata, 2700 dollara daha doğrusu o vaxtlar bir həyət evi aldı. Bir sotun içində idi. Ev necə evidir? Balaca, üstündə stovlar gəzirdi. Mən onu toyun hesabına düzəltdirdim, söktüm, kırşanı düzəltdirdim, damını, yəni hər şeyi. İndi həmin evdə yaşayırsan? Yoxsa... Yox, oradan köçdüm. Sonra gəldik başqa yerdə qaldım. İndi bina evində yaşayıram. Çox gözəl. Yəni toyun hesabına çox şeylər etmək, amma hər şeyi toya qurban etmək olmaz. Mən elə başa düşürüm. Toy məktəbdir, yoxsa biznes? Müğənnilər üçün məktəbdir. Bəs aparıcı üçün? Aparıcı üçün, yox. Biznes? Ha, biznes. Aparıcı toyda necə olur? Adiləşir? Səncə? Bax, mən efirə nəyə görə çıxmıram? Bir şey də deyim, bu gizli bir vəziyyəti açıqlayayım sizə. Aparıcı nə vaxt çox görünsə... O çox adiləşir. Hı-hı. Elə də toyda. Məsələn, mən nə qədər küçədə, hərdən mənə deyirlər ki, Targoviyə gedək, Milli Parkda gedək, gəlsək. Mən hərdən gedəm, mənə belə-belə baxırlar. Mən yeriyə də bilmirəm, addımlarım belə atıram. Deyirəm, yeriyə bilmirəm, mən cəmatın içində. O qədər mən öyrəşmişəm efir, ev, hı-hı, nə bilim, hansı bir bağlı yer, otağa girək, orada çay içərək, uşaqların çıxaq, gələk, maşına oturaq, çıxaq, gedək. Amma elə gəzəndə mən cəmatın içində gəzə bilmirəm. Ayaq addım ata bilmirəm, düzgün. Elə bil ki, aydan çaydan gəlmişəm, belə bir şey olur. Toyda kütlə səni görür, o səni narahat eləyir. Mən ümumiyyətlə, nə efirdə, nə toyda mən heç kimi görmürəm. Görməz olursan. Hə, hə. Addı sanlı adamın toyuna idarə eləmişik. Orada, məsələn, mənim müəllimim Şərqi xanımda oturub. Məsələn, Ofeliya Sənanidə oturub. Onlardan, onların qarşısına danışmaq. Mən onları görsəm, bir dənə mənə bir söz demişdi Şərqi xanım. Deyir ki, əgər sən efirə çıxırsansa, ekran qarşısında, əgər, məsələn, kameraya baxıb, sən orada hiss eləsən ki, sənin milyonlarla tamaşaçı baxırsın. Sən apara bilməyəcəksən verişini. Donald xanımın dediyində həqiqət var. Mən onu hiss etsəm, mən heç veriş apara bilmərəm. Mən görmürəm. Burada səndən məndən başqa kimsə var, hiss edirsən. İndi gördüm. Bəzi aparıcılar var ki, öz həmkarlarına toya getdiklərinə görə pis baxır. Bəs sən qınıyırlar hətta. Ümumiyyətlə, mən qınağı sevmirəm. Adi, Allah göstərməsin, bir aparıcına nəsə bir səhv olur efirdə, başlayır sosial şəbəkədə, başlayır ondan yazmağa. Mən pis oluram. Elə bilir ki, onu öz yerimə qoyuram. Və yaxud da hansısa bir şeyi götürürlər, bir kəsi pisləyirlər, başlayırlar onun haqqında yazmağa, o yazır, bu sürüyür, o baltalayır. Elə şeyi sevmirəm. Deyirəm, bu verişdən sonra çox saytlara düşəcəksən, bilirsən? Düşüm, nə var ki məndə? Sən çox yazacaqlar, narahatsan ondan. Yox, yox, yox. Qabalar əhəmiyyət verirdim, son vaxtlar əhəmiyyət vermirəm. Qabalar çox narahat olmam, məndən yazır. Bu son vaxtlarda bura gələndə mən dedim, layihə rəhbərimizə deyirəm ki, var izləyirəm, bu nədir? Məndən başqa adam yoxdur, məni yazdı. Mən nə eləmişəm, mən yetim, bir dənə Arabi televiziyasına gəlmişəm də. Deyir, sakit ol, qoy yazsın. Ən xoş xəbər hansıdır? Ən şok xəbər hansıdır öz haqqında eşitdiyin? Yaşaya. Bu yaxınlarda bir uşaqlar dedi ki, belə bir şey dəli oldum. Evdə yoldaşım dedi ki, sağ ol, sən haqqında belə yazıblar. Bir məlumat çıxıb, filan-filan aparıcılar haqqında nəsə sözlər yazılıb. Qaynanam da baxıb, görək mənim adım varmı siyahıda. Ana-bala baxıblar ki, mənim adım yoxdur. Mamam sənin haqqında başqa cürə düşünür. Səni belə də hörməti belədir, elədir. Aparıcısan, nə bilim, beləsə, şayələr, söhbətlər. Məsələn, bir gün də gətirib ki, bu düzdür. İndi bayaq başqa cürə deyirdi. İndi bu cürə gəlib ki, belə bir şeylər, heç mənim xəbərim yoxdur. Mən aydan... Duru özümü hiss edirəm ki, məndə heç nə yoxdur belələ. Birdən elə faktlar... Nə idi o, Zaur? Dedə.
Yo yo yo, onu deyəmərəm. Şahiyyə yalnız boş şeylər idi. Deyim. Ötə baxayım. Deyim, sağ ol. Yəni o da şey idi, da, Zaur kim nəsə eşq yaşayır, belə bir şey. Yenə də eşqi. Bu eşq səndən nə istəyir? Valla, hamısı boş-boş şeylərdir. Yalan söhbətlərdir hamısı. Ən çox sevindiyim, oğlum olanda sevindim. Həmişə onun arzusundaydım, ay Allah. Görən oğlum kim oxşayacaq, necə uşaq olacaq da. Yəni, onda çox sevindim, ən sevindim. Bir dənə də əməkdar adı alanda sevindim. Sevinmişdim. Bunda uşaqlar zəngi. Onda Akşin Kamal, xəbər aparıcısı zəng elədi ki, sənin adını oxudum burada, belə bir xəbər var. Zaur bu verişdən sonra bəlkə elə verişin həmin Zaur yox, eşqbaz Zaur olsun. Valla, göründüyü kimi məhəbbət deyil, elə deyil. Aydan ağrı, sudan duruyor. Çox, çox. Heç, valla o xarakter. Efirdə göründüyü, hər şey efirdə göründüyü kimi deyil. Nə olsun, normal, sağlam insansan, nə var ki burada? O, hansı müğənnini döyülməkdən xilas edib? Getdi başını divara çırpdı, o da burası keçər idi axı. Lap burası qaraldı. Birazdan. Zaur, növbəti mövzunu seçək. Seçək. Düyməni basaq. Mövzumuz mənim xilaskarım. Xilaskarım? Beləliklə, diqqət, sual. Deyilənə görə toyda məşhur müğənnilərdən birini döyülməkdən xilas etmişsən. Bu, doğrudur. Ha, bir dəfə toyda bir hadisə olmuşdu. Mən ümumiyyətlə toy aparmağı mənə Cavanşir Məmmədov kimi əməkdar artist. İlk dəfə? İlk dəfə. Mən bir dəfə yazıb başını vurdu. Deməli, bəy gəlin gəlib. Hələ nikah mərasimi olmalıdır, sonra şərbət stolu olmalıdır. Aha. Mən bunu tərs elədim. Tərs eləmişsən. Cavanşir də qaça-qaça getdi ki, operatora, kameramana, rejissora ki, bunu kəskinən. Daha özü çox adlı sanlı adamın toyuydu, onun oğlunun toyu. Mən təzə-təzə başlayıram danışmağa, Cavanşir də məsli olaraq, qəşəng səs belə elə. Getdi başını divara çırpdı, o da burası keçər idi, axı, lap burası qaraldı. Orada Firuzə xanım tanalı nənəmi düzəltdi elədi. Gəldi sakitcə otur. Heç nə demədi vallah. Günlərin bir günündə də bir hadisə olub. O da məsələn Cavanşir müəllim o vaxtlar çox bahalı, ən adlı sanlı toylara gedirdi. Qəşəng belə geyimi var idi. Brilliant da belə qol bağı, üzük belə, hər şey fikir verirdi oturmağa, durmağa belə. Bilirsən, o da radiodan başlayıb Anar Mədətov onu belə başlayıb PR eləməyə, ulduz eləməyə yalışır. Doğrudan, o dövrdən, hə. Cavanşir müəllim. Bəli, radio Sara TV-dən. Hə, müğənni kimi. Bəli. Deməli, toy aparırıq, baxıram, ailə oynayır, çox uzun oldu. Bizim Naxçıvanların toydu. Başladı mənim, çox sağ olun, təşəkkürlər, təşəkkürlər, hamı dayandı. Da aparıcı deyəndən sonra hamı dayandı. Baxdım, bir nəfər çox narazı belə baxdı, mənə belə süzdürdü, getdi oturdu orada. Orada asiyyantlar deyib ki, get Cavanşir müəllimi çağır yanıma. Cavanşir müəllim gəlib çağırıb, yanına başa salır ki, belə-belə, bu nə hərəkətdir, niyə oxumadınız? Deyib ki, bu da mənim üstümə atıb ki, aparıcı elədi, da bunu mən neyinim ki? Deyib, yox, mən heç, bəlkə də məni radiodan tanıyırdı, bəlkə də yanında ağ bir çək anası da oturmuşdu, ailə idilər də belə, mənə heç nə demədi. Toy 6-dan başlayan toy saat 1-də, 2-də, məsələn, olsun 12-də qutarıq. 10 dəfə Cavanşiri fırfırıb, çağırıb, bəy gəlin getdi, yenə də çağırdı, bəy gəlin masasının yanına, orada nə danışdı, bilməm, Cavanşir müəllimdən soruşmadı. Nələr danışdı, nələr? Cavanşir gəldi, sənin zibilvə düşdü. Bir dənə orada sən o toyu saxladın, məni belə eləyirdi. Səhərə qədər toy gedir. Hə. Sonradan yəni hadisə olmuşdu, belə bir hadisə. Ondan sonra da qutardı. Sən onu xilas eləmişsən. Yoxsa yox, Cavanşir müəllimi öldürəcəydilər, hə? Sadəcə olaraq, mən də gəldim, dedim ki, müəllim deyirəm, belə mənlik oldu, belə oldu. Yoxsa Zaur, sənlik olan bir şey deyil. Bəlkə də indi onu, o an, o türklər demiş, takılmışdı başına, elə bir Cavanşiri orada nəsə sıxmalı idi, Cavanşir müəllimi. Belə bir hadisə olmuşdu, bəli. Cavabını qəbul edirəm. Cavab monitorda. Zaur Kamal radioda işləyirdi. Bir günsü məni də çağırdı radioya. Çıxanda çox xoşum gəldi, yəni suallardan da aparıcı kimi belə. Dedim, sən saat 6-dan sonra nə edirsən?
Dedi işte böyle işim bitir saat 2'den 4'e kadardı. Ondan sonra gidiremem. Dedim gel gidip toya da, mənimle gidip toya. Mən de aparıcı axtarırdım. Birinci toyda gel. Cavanşir mənim, mən bacarmaram, mən çətin olarım. Dedim ki, mən sənə kömək eləyəcəm. Biz ikimiz toyu idarə eləyirdik. Toyların birində zar toyu bitmiş hesab elədi. O tərəfdən bəyin əmisi, kiçik əmisi. Yaxınlaşdı ki, siz niyə toy bitirirsiniz? Belə toy sahibindən icazə. Dedim, toy sahibi icazə verib ki, nə vaxt istəyirsiniz, onu da bitirin. Hə, ki, yox, burada mənəm toy sahibi. Dedim, qardaşım, sən bəyin əmisisən, toy sahibi var. O kişi gəldi bizə, dedi ki, artıq 12-nin yarısından sonra nə vaxt istəyirsiniz, bitirin. Biz də 12-yə qalıb 5-10 dəqiqə. Bu istəyirdi, şuluq zad salsın. Hə, zar da onda yaxınlaşdı. Dedi ki, qardaş, bəyin atası yaxınlaşdı ki, bəs niyə bitirmirsiniz? Dedi ki, bu qardaş biraz istəyir oynasın. Belə ona dedi ki, mani olma uşaqlara, qoy toyu yaxşı idarə edib, çox gözəl toy keçirib, qoy qanımızı qaratma ilə. 20-21 il öncə zar məni yox, ümumiyyətlə bütün toy məclisini o dilxorçuluqdan, dava düşməkdən xilas eləyib. Bəlkə də zar bugünkü günə qədər bizimlə işləsəydi, bəlkə indikindən daha çox imkanlı olardı, daha çox pul qazana bilərdi, amma o pulun dalıca getmədi. Cavab doğrudur və bu mərhələdə də bizdən 500 manat qazandın. Təbrik edirik səni. Sağ olun. Zaur Kamal zərfdən çıxan ən dəyərli sualı cavablandıracaqmı? Birazdan. Zav, ağlına nə gəlməzdi o sənin başına gəldi? Geçen sualı. O həmişə deyirlər da insan. Ağlıma gəlməyən başıma gəlir. Ağlıma gəlməyən başıma gələr. Ümumiyyətlə, mənə elə bir ki, agah olur. Evdən də çıxana deyirəm, bugün nəsə mənim üçün uğurlu bir gün olmayacaq. Və yaxud da yuxu görən, yuxuya mən çox inanıram. Ha. Yuxuda bir-iki dəfə görmüşdüm, yuxarıdan yerə düşmüşəm. Elə də yuxarıdan yerə düşmüşdüm. Hallarım oldu. Məcazi mənada düşmüşsən, yoxsa? Yox, elə bir ki, yuxarıdaydım, lap zirvədəydim. Baxdım ki, oradan mənə atdılar yerə. Elə bir hal, vəziyyət də olmuşdu. Zor plastik cərrahiyyə əməliyyatları eləmişsən də, hə? Bir dəfə mən o vaxtlar, adı nə idi o həkimin? Mən yıxılmışdım. Bir burada var, bir də burunda. Onu plastik də demək, o vaxtlar... Rekonstruktiv eləmişsən də, düzə. Yox, elə də deyildi. O vaxtlar heç onun adı düzü yox idi. Yox idi adı. Tutdu məni nə iləsə düzəltdi. Buramdan bir də sinəmdə var idi, bir də burundan var idi. Amma plastik elətdirməyə bu yaxınlarda istəyirdim, o da biraz qorxdum. Yaşın keçdikcə botoks, plastik cərrahiya eləməyəcəksən? Öz qırışlarınla öyrə tamaşaçı qarşısına çıxacaqsan? Hətta mənə dilləkərdən lazerə gir. Yanaqları olsa, mən elə şeylər sevmirəm. Yaman cəmaatı yoxluyurdu, ki səndə botoks var, burada əməliyyat var. O vaxtlarda o proqramın formatı idi, elə bir şeyləri. O da eyləncə idi. Güya bizdə elə... Hər çox incirdiləri səndən bilirsən. Çoxu gəlirdi ki, məni elə aparatdan keçir. İnanırdılar sənə. Təbii ki, orada yəni, bir şoya gəldiklərini... Bəzən insanlar var ki, şonun içinə girir. Bəzi də baxır, kənara çəkilir. Bir də müğənlərdə belə bir şey var ki, qınaqdan qorxur. Gəlir efirdə bizlə əylənir, deyir, gür, Zaur, səndən yox, Zaur, verir, super. Evə gedir, evdən zəng eləyir. Zaur, bu nə idi mənə belə elədin? Tisimləməyə bacarırsan. Yan yörə, yan qonşu, qohum, həyat yoldaşı və yaxud da sevgilisi, kimsə belə bir şeylər olur. Zaur, kimdən daha çox belə mübahisə yaşamışsan, problem yaşamışsan, hansı müğənni ilə? Ən çox xatirə ilə. Doğrudan. Amma xatirənin özü demirdi bir dəfə də olsa. Amma baxırdım ki... Xəbər göndərirdi. Xəbər göndərirdi kimdənsə. Bir də mamasını zəng eləmişdi. Təzə-təzə. Xatirə mən çox istəyirəm. Mərd qızdı. Amma çox davamız olub onunla. O da dəli soğudu axı. O da başına dəydi. Ondan çox olub. Sonra kimdən olub davamız? Telini qoşmuşduz. Bayaq. Ən çox davalar onlandı. Yaxşı. Hər şey inciyəndi. Nə bilim, elə küsəndi. Olub belə. İndi kimdən küsürsən? Küsülü qaldım. Yoxdur küsülü qaldım. Məndə küsüllük yox. Mən, məsələn, uşaqlar nəhərdən, məsələn, elə bizim müxbirimiz, bizim redaktorumuzla elə olan bilə sözümüz, söhbətimiz olur. Birdən qışqırıram, bağıram belə elə. Efirə görə də. Səhərsiz gələndə gələndə danışırıq, gülürük. Komandan çox incidirsən, ümumiyyətlə. Mən tələbkaram. Mən xoşlayıram ki, hamı işləsin, hamı çalışsın. Bunlar da çalışırıq.
Məsələn, bir şey deyək ki, bu istəkəndir da, bu istəkən. Bunun bu qədər su tökülüb. Bunu bu qədər su tökmək olmaz ki, bu istəkən bu qədər tökmək olar da. Yəni, bunlar bunu bu cürə eləyirlər. Amma mən də ona bir qatqı qatanda daha da gözəl olur. Məsəl üçün, mən aparıcılar görmüşəm ki, çəkiliş meydanında həddindən artıq belə fironluq eləyirlər də. Yəni, qan uddururlar komandaya. Yox, qan uddurmaq yox, elə bir şey. Onlar da başa düşmək lazımdır. Sadəcə olaraq, məndə də var qışqırmaq bağırmaq, ha bu olsun, ha olsun. Yəni, mən hərdən müğənnilərinə də, məsələn, sual verəndə baxıram ki, müğənni bu sualdan qaçır. Ha fırlayıram, başqa yöndən o sualı cavabı almalıyam ondan. Mən onlardan da elə bir şey deyirəm ki, məsələn, deyirəm ki, bunu bu cürə edək, bu cürə olsun. Məsələn, gedirlər bir müsahibə götürürlər, gətirirlər, deyirəm ki, bu niyə belə elədi bu cürə? Deyir, zar, valla buydu, bundan artıq yoxdur. Məncə çalışanda bir də həmişə deyirəm ki, ürəklə, istəklə etsən daha yaxşı olar. O müğənnilər var, deyir, efirə tək gəlirəm, öz-özünə güllər, çiçəklər, atəşə sallıq hazırlayır səhnədə özü biz üçün. Hər müğənnidə efirə tək çağırmaq olmaz ki. Var Azərbaycanda 2-3 nəfər ki, olar hə. Kimdə olar? Aygün Kazımova, Röyadır. Elə xumarın özüdür. Nə olur, nə mi var başqa? Gülləri özlərinə çox sözü gətirir, hə? Yəni. Amma sevənlər də var. Məsələn, istədiyi tamaşaçısı, sevgilisi. Niyə də olmasın, gətirirlər. Amma keçən dəfə Aygün Kazımova mənə dedi. Dedi ki, 1001 gül gətirəcəksən. Sənə aldırdı gülü. Mənə aldırmadı. O biraz çox söhbətə səbəb oldu. Çoxlar elə bildi ki, o vaxtlar üzrə 8 mart qabağı idi da. O günün biri 5 manat idi. Bu deyilirdi 5000 manat pul. Elə başa düşdü mən cibimdən. O vaxtlar mən o oyda, yəni dostumuz var idi, tanışımız var idi. Ona xahiş elədik. O da sevə-sevə, çünki Aygün Kazımova gəlir. Sabah Röyə gəlsə, Röyə də ondan artıq eləyəcək. Hansı qadına pul xərcləmisən daha çox? Pul qadına? Elə şey də sevmirəm ki, qadın kiməsə. Amma bir dəfə bir şey deyim, güləcəksiniz. Ondan sonra mən belə şeyə üstündə xəst çəkdim. Deməli, Gürcüstanlıdırlar onlar. İndi bəqədə efirdən baxacaqlar, yaxın özləri də güləcəklər. Məsələn, bunun bir dənə qızı var idi. Bu da dinləyicimiz idi. Bizi hər gün zəng gəlirdi, mənlə danışırdı, elirdi efirdə. Məsələ oldu, bunların evinə qonaq getməli oldum. Bir dəfə qonaq çağırdı mən evə. Getdi, qardaşım da apardım. Oradan-buradan yemək içmək belə-elə. Baxdım ki, bunun biraz mənə də sevgisi var. Bu da boşanmışdı qız. Düz bir adamla evlənməmişdi. Elə dediklərinə görə elə idi. Nəsə, mənə bir gün ayaqqabı aldı. Bir gün mənə telefon aldı. Üstündə nömrə aldı. 57-57 nömrənin arxasında indi də yadındadır. İndi qulaq asın. Da belə şeylər alırdı mənə. Baxdı ki, axırda mən da hər şeyi bilirəm. Hətta məndən gizlətdi ki, evli olmamışam evli. Sonra mən üstünü açdım, yəni fırlatdım. Yalan eşitdim ki, dedim ki, eşitmişəm qonşu deyib belə, amma heç qonşu deməmiş, özüm düzü qoymuş. Mənə də onu eləyə bilməz axı. Nəsə, üstü asıldı, gördüm, mən bundan soymuşam. Evdə yatıram, özü qardaşımla qalırdım. Günlərin bir günündə gördüm ki, telefon da Nokia telefonu alıb o vaxtda belə nazik telefonu. Hər adam işlətməzdi. İşə gətirdim, hamı göz gəlləsinə çıxdı, aparcılar bunu kim verib sənə? Dedim ki, mənə sevən tamaşaçılardan biri verib. Gördüm, yazılı şəbəkə arıyor, türk dilində qoyulub. Azərselə zəng elədim, dedim, bu belə-belə telefonu niyə belədir? Dedi, sən telefonunun kopyasını, nömrənin kopyasını götürüblər. Əlimdən ala bilmədi ayaqqabını, telefonu, nömrəni aldılar. Ondan sonra mən elə şeyləri sevmədim ki, kimsə mənə hədiyə etsin. Mən yəni nə etmişəm, indi nə qədər nə etmişəm, özüm etmişəm. Amma sən özündə qadınlara pul xərcləmişsən? Yox. Olmuyor. Olmuyor. Mən elə adam yanında olmamışam, o məndən istifadə eləsin. Sən bunu istifadə olunmaq sayırsan da? Təbii ki, istifadə eləməkdir. Elə insanlar var ki, oğlandan istifadə eləyir və yaxud da oğlan da qızdan istifadə eləyir. Bax, gözündən nə düşüb həyatda? Sözsüz ki, 20 il öncə baxışlar tamam başqa idi. Çox belə depressiya düşmüşdüm. Yəni, dedim, yollar açılsın. Yəni, çıxım gedim buradan, nəsə belə. Çox şeylər məni üzmüşdü, çox şeylər, nə bilim. Nə düşüb gözündən? Nə bilim, onun mən dillə... Depressiyadasan? İydim. Yaxşı ki, dostlar sağ olsun, dost tanışlar. Mən bura gəldim, burada bir balaca özümlüyümü tapdım. Dərk etdim, tapdım. Hara gedərdin, Zaur? Nə, mən deyilə dedim, elə gedim, telefonu sandım, heç kimi yığmasın məni. Çünki yenə deyirəm, bu... Mən azadlığı sevirəm belə, sərbəstliyi sevirəm. Ruhun azadlığını sevirsən. Mən xoşlanmıram, kimsə mənə sıxsın, kimsə mənə belə təzyiq etsin, kimsə mənə hansısa bir sözü desin. Mən sərbəstliyi çox sevmişəm. Əgər mən rahatsızlıq olmasa, istər ailədə, istər çöldə, istər dostlarım,
Mən adi bir uşaqlarla oturum bir dənə otaqda, çay içək. Baxdım ki, burada mənə uyğun deyil, mən uzaqdan sağollaşıb çıxarım. Bir mahnı var deyə Səxavət Məmmədovun, azad bir quşdum. Yuvamdan uçdum. Nə vaxtsa gedərsən buradan? Mən burada doğulmamışam Bakıda. Ruhun hara aiddir, zav? Bura mənim üçün çox doğmadı. Necə? Sən ruhun hara aiddir? Öz ruhunu harada tapırsan? Məndə harada sərbəstlik var, rahatlıq var, mənim ruhum orada. Burada tanınmış bir insan üçün sözsüz ki, çox çətindir. Mən gəzməyi, dolaşmağı da sevmirəm. Mən ki, başımı qoyum yatmaqdır. Mən də gedirəm xaricə məsələ, oteldən çıxmıram. Doğrudan deyirsən. Allah haqqı. Mən oteldən çıxmıram. Uşaqlar deyir, dəli deyir, bu gəlib o boyda yolu, oteldə yatmağa gəlmişsən. Mən ki, nədir, rahatçılıq. Bir istəyən çayım olsun, başımı qoyum, qəşəng televizora baxım. Onda evcil adamsan. Hə? İşdən çıxıb evə qaçırsan. Çox vaxt da. Mən xoşlamıram küçə-küçə gəlsəm, o qonşu, bu qonşu, o qohum, bu qohum. Bizə də çox adam gəlmir heç. Biz getmirik ona görə gəlmir. Mən rahatçılığı, mən belə deyək də... Komfortu sevirsin. Hə, ay, sağ ol. Məsələn, xaricə bir dəfə şey, Fransaya getdik. Komanda ilə getmişdik, o çəkilişə. Bunlar da yığılıb getmişik. Qülləni gördük, elə bildik, qüllə bu deyə burada. Qüllə hündürüymüş axı. 10 kilometr bizə yol apardılar uşaqlar. Bu deyə buradadır, piyada gedək. Bir deyə oradadır, bu deyə oradadır. Aldı, tank suram yolda ki, hisslənmişəm ki, bu qədər yol aparır. Hələ nə qədər? Yolda oğlum da aparmışdım. Oğlum İngilizcədən soruşur, deyir ki, belə-belə biz qüllüyə gedir, nə qədər? Deyirsiniz, başınız xərəbdir, nə qədər? Taksiya minin gedir, o qədər, nə qədər, neçə kilometr yol gedəcəksiniz? Yəni, onda mən gəldim evdə, daha doğrusu oteldə 2 gün mən yatdım. Mən sevmirəm, yəni, belə hərəkət etməyi, belə şeylə. Onda boş-boş pul xərcləyib, xarici ölkə niyə gedirsən ki, evdə yat da? Uşaqlar yəni, əyləncəsinə görə, uşaqlar gəlsin, belə. Bir dəfə hətta görmüşdüm, Bakını paylaşmışdın, Antalya yazmışdın. Bakını? Bakını paylaşmışdın, amma Antalya etiketləmişdin. Xəbər saytları nəsə o bir tutmuşlar. Xəbər saytları çox şeylə. Nəsələ, cəmat Bakını tanımırım ki, Antalya yazmışdın. Köhnə şəkillər ola bilər, paylaşam. Bir dəfə... Antalya etiketləmişdin, xatırlayıram. Nə bilim, bəlkə də yadımda. Amma niyə Bakı, Antalya? Olar da. Ruhun bəlkə ora gedib ona. Elə bir şey olmur. Zaur Kamal zərfdən çıxan ən dəyərli sualı cavablandıracaqmı? Birazdan. Zaur, Hüseyin Məşədi Məhəmmədoğlu deyir ki, niyə mən orada yoxam qrupumla? Bizə deyir ki, Zaur orada təkdir. Amma deyir ki, mən orada olmalıyam ki, olmalıyam. Amma bir nəfər də var ki, o deyir ki, mən mütləq gəlirəm bura, studiya. Zaur orada varsa, mən də orada olmalıyam. Kim ola bilər, ay Zaur? Qoy gəlsin, baxaq da. Gəlsin. Hüseyin gəlməsin, Hüseyin burada... Əbdəqə, bıraxın, görün məni, bay. Qalqın sənə gəlin, bıraxın. Burdadırsa, mən də burada olmalıyam. Məndən artıq oğlandım, ay bu. Ben görüm oradan, ay Hüseyin. Heç ağlıma gəlməzdim. Gözüm, daxıya bilmədiyim. Hər vaxtınız xeyir olsun. Necəsiz? Bu üçün sən hardan gəldin bura? Mən bayaqdan çağırdım, bunun zivillərini açım, tökürüm. İndi açarsınız. Bunu nə o, nəysə. Neyse. Heç bunu gözləmirdim sonra. Bu həftədə bir dəfə gəlir. Zor sən onsuz da pul... məni heç vaxt gözləməyir. Yol pulunu veririk, gətiririk ya bura. Hə, bir özü verir pulunu. Başını xarab olub. Elə aftab söldədi bir 5-10 dəqiqə dedim gəlim. Ay, buradan da buraxmırlar, ay mən qafdan. Bilər, tanımırlar xalqın sevgisi, gəlir mən xalq sevir. O bizim efirə görə sənin adı yazılır. Zavrısı xalqın sevgisi. Sağ olun, sevgi, sağ olun. Allah canında can sərlik versin. Bir mahnımız gəlsin, onda sonra davam edəyək. Geldin Aymuşlu, hoş çok geldin. Geçen, çok geçen giyimi size, bu giyim. Onun sirrinin ele yatsın. Çok sağ olun. Oksür bizim verişimize uygun giyinir. Bəli, muşkulat deyilə baştan ayağa sirdi. Sirdi. Zaun'un sirrlerini geri açar. Sen niye hanım yanına git, korkursan? Evden tapşırıblar. Yaş mı yaşlı öz? Müğənlilerin yanına da gelmez, hanımlar yanına gelebilir. Ama bak, bir de ben Aygün Kazım o geçen bunu vurdu, yıxdı yere. Yaxşı, sağ olsun. Gözünü de kaldırıp bakmır ha. Bakmır. O... Sağ olun, biraz. Ya Zaun'un evine... Yaş... Sirlərini bir açın da sizə pul verəcək. Bir döy, iki döy hansın deyim mən. Muşu nə görmür səni bir saatlik efirə? Gəlirsən çıxıb getirsən. Elə nə görür o bir saatlikdə görür, nə zav? Nə görür, Emilə? Sən aparmışdıq, şeyə getmişdin ha. Haraydı? Bodruma. Hə. Oteldən biri qaçdı gecə, kim idi o? Baxamışsın, sən görmüşsün, de onu bilək. Dəyənmərəm. Baş hərfini deyək. Saqqallı idi, saqqallı. Hara kimdən getdi?
Onu bilmirəm kimdən getdi, onu dəyənmərəm. Oy səni. Bilirəm, amma dəyənmərəm. Saqqalı bir simpatik oğlan idi. Onsuz da bunu kim görür, hamısı qaçır. Yaxşı, mən gedim, onda burada qalsam, sənin zivirlərini açıb tökəcəm mən. Qulaq asmış o, onu kim aparmışdı o şey uzun saqqallıyı? Hə, sən. Bura sənin sirlərini açmağa gəlmiş, ya cəmatın sirrini yox. Sağ olun. Qulaq, sağ olun. Çox sağ olun, minnətdarım. Dostu da aparmışdı da. Mən xahiş edirəm, məcbəfəyəm, bu axıra nəyə tapşırın, mən birdən nəsə o ənbanıza da olar. Yox, yaxşı yola sağ olun. Girəndə biraz qulaqı yaxşı yola sağ olun. Bunu haradan gətirdiniz, tapdınız. Razı qaldın, sağ olun. Çox məmnun oldum. Çox sağ olun. Doğrudan da belə deyək, heç istəmirdim bu verişə gəlmək. Çox sağ olun ki, gəldin, sağ olun. Amma yaxşı gəldin. Çox sağ olun. Komandanıza uğurlar arzulayıram. Doğrudan da arayıb axtarmaq, ərsəyə gətirmək asan bir şey deyil bunları. Çox sağ olun. Zaur Kamal zərfdən çıxan ən dəyərli sualı cavablandıracaqmı? Birazdan. Gəldik, çıxdıq əsas mərhələyə, əsas suala. Sözsüz ki, 1500 manat bizdən bu zamana qədər pul qazanmışsan. Hı-hı. Əsas mərhələdə sənə təqdim olunan sualı cavablandırsan, üzərinə 1000 manat da gələcək. Bugün studiyamızdan 2500 manatla ayrılacaqsan. Yox, əgər əsas sualı cavablandırmaqdan imtina etsən, sözsüz ki, studiyamızdan əliboş qayıdacaqsan. Gülməmmədov Zaur, Kamalın oğlu. Gəldik, çatdıq sona. Qarşında zərf var. Təklif edirəm, o zərfi götürəsən, sualı oxuyasan, cavablandırmaq istəsən, zərfi mənə təqdim et. Yox, əgər imtina etsən, zərfi şamda yandıra bilərsən. Yandırdığın halda heç bir məbləğ qazanmayacaqsan. Bu zamana qədər Zaur Kamal 1500 manat qazanmışsan. Bu sualı da düzgün cavablandırsan, imtina etməsən, üzərinə 1000 manat gələcək və onun sirrindən 2500 manatla ayrılacaqsan. Bu hal düzgündür. Olub. Doğrudan. Aha. Amma sualdan sizin xəbəriniz var, mənə elə gəlir. Mənim yoxdur xəbər. Heç? Heç xəbərim yoxdur. Yəni, yaxşı sızıb xəbər. Ətrafımda olan insanlar bilir. Mən bunu yandırıram. Niyə? Çünki indiyə qədər bu sir kimi qalıbsa, qoy elə sir kimi də qalsın. Amma onu yenə deyirəm, mənim ətrafımda bir-iki nəfər bilir. Bir dənə o adamın özü bilir. Amma onu mən o vaxtları açmaq istədim. Həmin adam dedi, açsan, aləm qarşıya bilir. Doğrudan. Amma mənə elə gəl, bu sual, bu verildiyiniz sualı siz də bilirdiniz, oxumuşdunuz. Sözsüz ki, sonuncu sualdan xəbərim yox. Canın sağ olsun, mən pula əyilən, yaxud da pul dalınca qaçan olmamışam. Pul sənin dalınca qaçır. Hə, elə olur. Qadınlar da sənin dalınca qaçır, sağ ol. Yox, o da elə olmayıb, artıq evliyəm. Sən qırğın salma. Çox sağ olun, təşəkkürümü bildirirəm, xoş oldu mənə. Bilirsiniz, Bakı balaca şəhərdir. Nə qədər sirdə gizlədilsə, bir-iki adam bilsə, bütün Bakı biləcək. Sir mənimdir. Əgər siri iki nəfər bildi, artıq o sirlikdən sir çıxır. Sir deyil. Bugün nədənsə yandırdım. İki nəfər bilirdi. Bəlkə, haradasa yenə də çıxacaq o. Amma sən imtina et. Bitti hər şey burada da. Bitti hər şey. Zarbi, sənə çox təşəkkür edirik. Xoş oldu mənim üçün. Sonda, verilişimizin sonunda sənə bir sualım var. Sən həmişə verilişinə qadın, istər kişi, müğənni və yaxud hər hansı bir sahənin adamı qonaq çağıranda onun atasının adı ilə müraciət edirsən. Hətta radioda da müraciət edirsən atasının adı ilə. Məsəl üçün, Flankəs, Flankəs qızı. Flankəsin qızı oxuyacaq. Onu radioda eləyirdim mən. Televiziyada eləyirəm hərdən onu. Bugün mənə demədin onu. Mən bilmirəm, onu öyrənirdim. Mən əvvəlcə soruşurdum ki, atanın adı nədir? Bir də Aygün xanıma zəng eləmişəm, Aygün xanıma, atanızın adı nədir? Nəyinsə mənim atamı?
Dedim ki, daha efirdə bu. Nə efirdə eləcə təqdim. Amma sonradan sevdi. Hətta Zülfəxan Babayeva, Allah onun atasına qəni-qəni rəhmət etsin. Onu atasının adına təqdim edəndə atası radioda qulaq asırmış. Həmişə gəlib deyirdi ki, o aparıcı var, o Zaur. Həmişə səni deyir ki, filan kəs Gül oğlanın qızı Zülfiyə. Aygün xanımın atasına da Ələsgər, Ələsgər dayımın qızı. Aygün Kazımova. Amma mən sizin atanızın adını bilmirəm. Bilmirsən. Ona görə də mənə müraciət eləmədim. Deyərdim indi. Zaur, bir daha sənə çox təşəkkür edirik. Uğurlusan, uğurların davamlı olsun. Sevilirsən, həmişə sevil. Biz səni bugün Zaur Kamal kimi yox, Gülməmmədov, Zaur Kamalın oğlu kimi tamaşaçılarımıza tanıtdıq. Səmimiliyindən, doğrularından. Yəni, sənin gözlərinin içində baxırdım, orada zərə qədər yalan yox idi, əminəm. Sağ olun, bunu səni gözəl tanırdım, inan, çox sevirdim. Daha da çox aldı sənə olan sevgim, səmimiyyətim, hörmətim. Təşəkkür edirik, uğurlar bir daha bol olsun. Əziz tamaşaçılarımız, gördüyünüz kimi bugün ARB telekanalının sevilən siması Zaur Kamal qonağımız oldu öz həyat hekayəsi ilə. Növbəti həftə sizinlə mütləq görüşəcəyik.